Lerikdə 400-dən çox tarixi abidə var. Ən çox maraq göstərilənlərdən birisi isə Xəlifə Zəkəriyyə türbəsidir. Figurlar və insan başına bənzər bu heykəllərin əslində 3000 ildən çox yaşı var. Amma burada el heykəllər də var ki, onlar Qızılbaş dövrünə aid olunur. Əslində bu qoç figurlar çox olub. Amma vaxt ötdükcə azalıb. İnsanlar isə buradakılar onları göz bəbəyi kimi qoruyub, saxlayıblar. İndi isə sizə çox maraqlı bir əhvalat danışacağım. 20-ci əsrin 50-ci illərində Sovet ordusu Xəlifə Zəkəriyyə türbəsi ətrafında təlimlər aparmağa başlayır və həmin təlimlər zamanı bəzi qoç heykəllər zərər görür. Bunu görən insanlar, yerli cəmaat qəzəblənir və o qədər çox hisslənirlər ki, həmin hərbiçiləri buradan qovurlar. Tarixi və çox mistik yerdir. Sizə onu da deyim ki, buradakı daş heykəllərin yaşı min illərlə ölçülsə də, Xəlifə Zəkəriyyə türbəsinin yaşı 5-ci əsrə aid olunur. Maraqlı faktı da nəzərinizə çatdırım. Məşhur Çingiz xanın məzarı hələ ki tapılmır, bilinmir harda dəfn olunub. Amma onun qız nəvəsinin məzarı məhz burada, Xəlifə Zəkəriyyə türbəsində dəfn olunub. Elə ona görə də bura çox xüsusi və özəl bir yer sayılır. Bir sözlə, səma altında muzey. Mütləq bura gəlməlisiniz və bunu da qeyd edeyim ki, burada 400, 500 və hətta ondan da çox yaşı olan ağaçlar var.